Bizim özümüzün evimizi zəbt edib. Yerində hansısa iş adamı gəlib kommersiya obyekti tikib və ev dönüb tikinti meydançasına. Birinci qrup Qarabağ əhli olan Məğrur Bədəlsoy elə Qarabağ əhliləri üçün nəzərdə tutulan və 2009-cu ildən Nərimanov rayonu Əhməd Rəzəbli 46 ünvanında tikilən binanın yaşamaq üçün yararsız olmasından danışır. Belə ki, binanın ətrafında olan ərazi zəbt olunaraq kommersiya obyektləri və villalar tikilib. Ərazidə əhlilər üçün pantus, kanalizasiya sistemi, televiziya ötürücüsü və tikilən binada qaz yoxdur. Piyada yolu yoxdur. Hələ onları mən deməkdə adi biz hərəkət yolu ilə gedib gəlməyə məcburuq. Çünki yolu da bunlar tutublar. Mən ona görə müraciət eləmişəm. Buna görə mənim avtomobilimi vurub əziblər. Evimi zəbt eləyiblər. Sonra özüm haqqında da təhqir edici böhtanlar yarışı heç o müharibədə olmayıb. Orada ailəcə oğluma zəng eləyib deyib və prokurorluğa müraciət eləyirik. Hüquq mühafizə orqanlarına, polisə müraciət eləyirik, məhkəməyə müraciət eləyirik. Hamısı bunların rüşvəti ilə baxmırlar. Baş prokurorluğun qarşısında etiraz aksiyası keçirən Qarabağ qazisi bunları tələb edib. Bizim tələbimiz odur ki, konkret əlillər evi standarta uyğun şəkildə təmin olunsun. Və həmin ev standartın tələblərinə uyğun şəkildə quraşdırılsın. Yəni, ətrafdakı həmin o villalar sökülsün və bizim tələbatımıza uyğun olaraq orada, məsələn, istirahat meydançası nəzərdə tutulur və digər sosial infrastruktur obyektləri və yerindəki tikilən kommersiya obyekti də bizim istifadəmizə verilsin. Heç sökülməsin. Verilsin bizim istifadəmizə və yaxud bir dənə klinika olsun. Yəni, əlillərin spesifik tələbatına uyğun bir şey olsun. Məğrur Bədəlsoyun sözlərinə görə ona baş prokurorluqdan bildiriblər ki, şikayətinə baş şəhər prokurorluğu baxmalıdır və ora yollayıblar. Burada isə Qarabağ qazisinə deyiblər ki, bu məsələ bizə aid deyil. Və deyir ki, məhkəməyə ver, bu mülki işdir. Yətər mülki işdir ki, bu vətəndaşların, özdə əlillərin. Əlilin nə gücü var ki, kimlə mübarizə aparsan? Onda belə çıxır ki, biz də götürək bir putulkanı zadı olur, öz üstümüzə nə? Ataq o villaları zadı partladaq. Kommersiya obyektlərini partladaq. Başqa yolumuz qalmır. Və biz onun iqtidarındadır. Elə bilməyik ki, bu hədədir, zadıdır. O, biz onun iqtidarındayır. Villalara düzü bir az atmıyor, çünki orada insan yaşaya bilər, orada uşaqlar var. Ancaq həmin kommersiya obyektinə biz atacaq onu.